Salam uşaqlar, növbəti dərsimizə başlayırıq. Dərsimizin mövzusuna nəzər salsaq, biologiyanın inkişafıdır. Siz biologiya elmini 6-cı sinifdən başlayaraq indiyə qədər öyrənirsiniz. Və biologiya sahəsində bir çox kəşflərin olduğunu, biologiyanın çox faydalı bir elm olduğunu bilirsiniz. Niyə sualına əgər cavab axtarsaq, biz deyək ki, biologiya canlıları öyrənir. Və canlıların öyrənilməsi artıq insanlığın qorunması deməkdir. İnsanın canlılardan faydalı surətdə istifadəsi deməkdir. Biologiyanı öyrənmək, hər bir canlı haqqında məlumat əldə eləmək, onun xüsusiyyətlərini bilmək, onun yaşadığı tərzi bilmək deməkdir. Və bizim vəzifəmiz hal-hazırda təbiəti qorumaqdır. Yəni, təbiətdə hal-hazırda elə hadisələr baş verir ki, insan təbiətə çox böyük zərər vurur. İnsan təbiətdə əvvəlcə bu təsirlərə malik olmayıb. Siz artıq 10-cu sinifdə insanın təkamülünü keçmişsiniz. Bilirsiniz ki, insanın əvvəllər nə indiki kimi texnikası, nə indiki kimi silahları olmayıb, indiki kimi onun təbiətə vurduğu ziyan olmayıb. Adi bir canlının yaşadığı kimi insan da təbiətdə yaşayıb. Heyvanın arxasına düşüb, onu ovlayıb, gətirib, istifadə eləyib. Bitkiləri toplayıb, gətirib, ondan istifadə eləyib. Amma insan təfəkkürə malik olduğuna görə, şuurlu bir varlıq olduğuna görə getdikcə öz həyat tərzini yüngülləşdirməyə çalışıb. Və həyat tərzini yüngülləşdirdikcə o, müxtəlif texnoloji vasitələr hazırlayıb. Və bizim biologiyamızda da hal-hazırda texnika ilə bağlı bir biotexnologiya sahəsi meydana gəlib. Və bu biotexnologiya artıq bizim hal-hazır ki vəziyyətimizin canlı nümunəsidir ki, biz biologiyada texniki vasitələrdən istifadə edirik. Amma uşaqlar, siz təsadüfən, belə bir sualları siz, misal üçün, rastlaşsanız və mən elə bilirəm ki, biz sinif otağında olsaydıq, bu fikirləri sizinlə çox gözəl bölüşərdik. Və siz orada müxtəlif cavablar verə bilərdiniz. Amma bu sualları özünüzə verin. Bu sualları, əgər siz bilirəm ki, dərslərə qoşulursunuz, bu dərsləri bir qisminiz bəlkə də keçirsiniz, təmasda bir-birinizlə olmasanız da, amma virtual məktəbdə siz artıq bu dərslərə belə cavablar verə bilərsiniz, müzakirə apara bilərsiniz. Yəni, burada gün ərzində, fəaliyyətinizdə nələrin biologiya elmi ilə əlaqədar olduğunu fikirləşin. Görün, nə fikirləşirsiniz? Təbii ki, yadınıza biologiyanın nailiyyətlərini yadınıza salacaqsınız və biologiyanın o nailiyyətlərindən harda istifadə elədiyinizi fikirləşəcəksiniz. İkinci sual verilsə, bir məşhur biologla rastlaşsanız, siz ona hansı sualı verərdiniz? Hərənin cavabı bir cür olacaq. Və mən elə bilirəm ki, onun çoxu hal-hazırda bu sualla elə bil ki, müraciət eləyəcək, yəni sizin çoxunuz. Bax, bu koronavirusdan biz necə qorunaq? Bu koronavirus nə vaxt qutaracaq? Bax, bu suallar verilərdi. Bəlkə də sizin çoxunuzun başqa suallarınız var. Və yaxud da, ətrafınızdakı hansı problemlərin, bioloji biliklərin zəifliyi ilə əlaqələndirə bilərsiniz? Yəni, biologiyanı yaxşı bilməməyimiz bu problemləri yaradıb. Və mən elə bilirəm ki, sizin çoxunuz deyəcəkdiniz ki, biz bioloji tarazlığı pozmuşuq. Təbiətdə baş verən qanunlara müdaxilə eləmişik. O müdaxilə nəticəsində və təbiətdə bir sıra problemlər yaranıb. İnsan özünə problem yaradıb. Elə mən elə bilirəm ki, sizin çoxunuz deyəcəkdiniz ki, çoxlu meşələr məhv olub. Meşənin məhv olması artıq oksigenin azalması deməkdir. Və yaxud da sizin bir çoxunuz deyəcəkdiniz ki, ozon təbəqəsi dağılıb. Ozon təbəqəsinin dağılması insanlar üçün böyük problemlər açıb. Və yaxud da, misal üçün, burada xəstəlikdən qorunmağın yollarını müzakirə edərdiniz. Bunu siz hər gün müzakirə edirsiniz. Hər dərsimizin sonunda siz hal-hazır ki, xəstəliklərdən və indi yayılan pandemiyadan özünüzün qorunması haqqında fikirlərə gəlirsiniz. Deməli,
müasir dövrdə biologiya bir çox nailiyyətlər əldə eləyib və tarixən o gəlib müasir səviyyəyə çatıb. Onda gəlin görək, bizim hal-hazırki devrimizdə biologiyanın qarşısında hansı vəzifələr durur? Yəni, əgər biz biologiyanın inkişafından danışırıqsa, bəs hal-hazırda hansı nailiyyətlər əldə olunub və insanların qarşısında hansı məqsədlər dayanır ki, bax, biologiya bu sahədə onun köməyinə gəlib. Gəlin onları araşdıraq. Deməli, 21-ci əsrdə gözlənilən və hal-hazırda bir qismi həyata keçirilən nailiyyətlər var. Bu nailiyyətlər nədir? Bura nəzər salanda xəstə genlərin sağlam genlərlə əvəz olunması. Bax, bu çox böyük problemdir uşaqlar hal-hazırda. Siz bilirsiniz ki, bir çox xəstəliklər var. Deyək ki, şəkər xəstəliyi, deyək ki, xərçəng xəstəliyi, deyək ki, cırtdan boyluluq. Əgər genləri biz, misal üçün, xəstə genləri həmin sağlam genlərlə əvəz eləsək, onda biz o xəstəliyə qarşı artıq mübarizədə nailiyyət əldə eləmiş oluruq. Hal-hazırda alimlərimiz bu sahədə çalışırlar. Əgər onlar çalışsalar ki, genlər, deyək ki, insulin sintez eləsin, o xəstə genləri çıxartsınlar, sağlam genlə əvəz eləsinlər, onda problem həll olunmuş olar. Bu sahədə iş aparırlar. Və yaxud da qocalığa səbəb olan genlərin nəzarət altında saxlanılması. 1996-cı ildə bu məsələ artıq araşdırılır və qocalmış genlərin cavan genlərlə əvəz olunması. Bu bir növ qocalığın qarşısını almaq üçün çox vacib bir məsələdir. Heç kəs qocalmaq istəmir. Bir canlıda olan qüsurlu əlamətlərin aradan qaldırılması üçün gen köçürülməsi. Hal-hazırda bu sahədə də iş gedir. Qüsurlar aradan qaldırılsın. Biri var xəstəlik, biri var qüsurlar. Misal üçün, o qüsurlar aradan qaldırılması üçün yenə də ona sağlam genlərin köçürülməsi vacib şərtlərdən biridir. Və yaxud da hal-hazırda bilirsiniz ki, ərzaq qıtlığı baş verir. Dünya əhalisi artdıqca onu ərzaqla təmin eləmək çətinləşir. Hal-hazırda müasir biologiyanın qarşısında duran vəzifələrdən biri ərzaq qıtlığının qarşısını almaqdan ötürü hal-hazırda biologiya elmi çalışır ki, daha məhsuldar sortlar və cinslər yetişdirsin. Digər bir, misal üçün, hal-hazırda olan biologiyanın qarşısında duran ən böyük vəzifələrdən biri transgen orqanizmlərin meydana çıxması. Yəni, elə genlər köçürülürsə, bir orqanizm, hansı orqanizmin geni köçürülürsə, onun əlamətlərini daşıyır. Bax, bu məsələ də biologiyanın qarşısında duran məsələlərdən biridir. Yeni texnologiyalar sahəsində orqan və toxumaların bərpası. Uşaqlar, siz artıq bilirsiniz ki, bir çox orqanlar dəyişdirilə bilir. Amma elə orqanlar var ki, onları bir insandan digər insana köçürmək mümkün deyil. Ancaq o orqanlar insan ölümü baş tutduqdan sonra köçürülür. Və bu da çox çətin məsələdir. Yəni, kiminsə orqana ehtiyacı varsa, o illərlə bəzən növbəyə dayanır. Bunun qarşısını almaqdan ötürü, bax fikir verirsinizsə burada, orqan və toxumaların bərpası deyəndə banklar yaradılır. Ki, orada artıq ehtiyat halda toxumalar və orqanlar olacaq. Və bu, hansı xəstəyə lazımdırsa, oradan istifadə oluna biləcək. Bax, 21-ci əsrin ən böyük hal-hazır ki, işləri bunlardır. Ki, bunlara nail olsun. Bəlkə də özünüz eşitmişsiniz ki, biz yenə dərslərimizdə bu məsələyə toxunacaq. Hal-hazırda insanın gen xəritəsi artıq hazırlanıb. İnsanın gen xəritəsi hazırlanıbsa, deməli, burada artıq dediklərimizi yaxın vaxtlarda həll edəcəklər. Bax, bu bizdə böyük problemlərdir ki, onu artıq biologiya elmi araşdırır. Amma uşaqlar, biz deyirik ki, transgen orqanizmlər. Biz burada nə görürük? Siz adətən portağalı, yumru bir şəkildə təsvir edirsiniz. Və burada görünən portağal bir kvadrat şəklindədir.
Və onun içərisini çəkəndə fikir verirsiniz. Orada görünür ki, kəsilmiş o dilimdə, hissədə ağ nələrsə var. Siz bəlkə də bunu gündəlik yediyiniz qidalarda müşahidə edirsiniz. Hətta siz geni dəyişdirilmiş alma, geni dəyişdirilmiş alça, geni dəyişdirilmiş armut və s. sözünü eşidirsiniz. Bunların orqanizmə ziyanı ola bilər. Bax, alimlər hal-hazırda bu məsələni də araşdırırlar. Ki, transgenlər, yəni geni dəyişdirilmiş qidalar orqanizma fayda verir, qidalanırıq. Amma onun mənfi təzahürləri nədir? O orqanizmə hansı ziyanı verə bilər? Bax, bu məsələ hal-hazırda araşdırılır. Bizim hal-hazırda qarşımızda dayanan problemlər, yəni insanlığın qarşısında dayanan problemlər biotexnologiya sahəsində mühümdür. Yəni onlardan bir qismini biz nəzərdən keçirdək. Ətraf mühitin çirklənməsi ilə bağlı problemlər. Bu haqda siz çox misal üçün söhbət edirsiniz və bilirsiniz ki, ətraf mühitdə bayaq qeyd elədiyimiz qaydada meşələrin misal üçün çəmənliklərin azalması, eroziyalar, quraqlıq, bütün bunlar ətraf mühitdə bilirsiniz ki, hal-hazırda baş verən problemlərdir. Çalışılır ki, bunların qarşısı alınsın. İkinci, bir çox növlərin yox olması. Siz artıq qırmızı kitaba düşən növlər haqqında məlumatınız var və hətta bilirsiniz ki, bir qisim növlərin kökü tamamilə kəsilib. Onlar heç qırmızı kitaba yox, artıq bilirsiniz ki, qara siyahıya salınıb. Nə qədər quşun, nə qədər məməlinin, nə qədər bitki növlərinin sayı artıq azalıb və onlar təbiətdə yox olublar. Bunu insan eləyib. Bu insanın yaratdığı problemdir. Çalışılır ki, bunların qarşısı alınsın. Və yaxud da canlılarının plansız istifadə sayılarının azalması və dediyimiz burada olan problem və bu ikinci, bax burada görünəni bir növ təkrarlamaqdır ki, say azaldı. Növlər yox olmadı, amma say azaldı. Bu da çox böyük problemdir. Siz qırmızı kitabda azalan növlər bilirsiniz ki, var, durmadan onların sayı azalır. Və nəsli kəsilmək qorxusu olanlar var. Onları fərqləndirməyi bacarırıq. Və yaxud da sağlamlıqla bağlı problemlərimiz var. Misal üçün, qidalardan istifadədə diqqətli olmalıyıq. Sağlam qida ilə qidalanmalıyıq. Və danışdığımız problemin biri elə bu sahədə idi ki, və biz nəinki geni dəyişdirilmiş orqanizmləri, hətta elə qida ilə qidalanmalıyıq ki, onlar orqanizmə faydalı olsun. Qohum evliliklərin problemləri çoxdur uşaqlar. Artıq siz genetikadan bilirsiniz ki, əlamətlər dominant və resessiv olur. Əgər resessiv surətdə daşınan genlər dominant genlə bir yerə düşürsə, o xəstəlik özünü biruzə vermir. Amma iki resessiv gen bir yerə düşəndə bu artıq fenotip cəhətdən xəstəliyin meydana çıxması deməkdir. Buna görə də diqqətli olmaq lazımdır. Qohum evliliklər gələcək nəsl üçün ziyandır. Bunu hal-hazırda biotexnologiya elmi araşdırır və araşdırıb və müəyyən də eləyib ki, bu çox ziyanlıdır. Və yaxud da vaxtında müəyyən edilmədiyinə görə bəzi xəstəliklərin artıq nəticəsində meydana çıxan iqtisadi problemlər. Bu da biz deyərdik ki, koronavirus bizim iqtisadiyyatımıza ziyan vurur. Hal-hazırda uşaqlar nə qədər xəstə var? Nə qədər yeni xəstəxanalar açıldı, orada nə qədər işçilər işləyir, o xəstələrə nə qədər dərman preparatları sərf olunur. Adicə siz bilirsiniz də hal-hazırda xəstəlikləri meydana çıxartmaqdan ötürün, analizlər götürülür. Bunların hamısı dövlətimiz üçün xərcdir. Bax bu, xəstəliklər iqtisadi cəhətdən ziyan vurur bizə. Çalışaqın ki, xəstəliyin qarşısını almaq üçün bizim öhdəmizə düşən nədirsə, biz də onu həyata keçirdək. Və yaxud da yararlı torpaqlardan düzgün istifadə edilməməsi torpaqların səhralaşmasına səbəb olur. Səhralaşmanı bəzən elə başa düşürlər ki, səhriyə çevrilir. Yox, əgər orada heç bir bitki bitmirsə, deməli bu elə səhralaşma kimi bir şeydir. Və dünya miqyasında bu problem qarşıda duran ən böyük məsələlərdən biridir. Və yaxud da sosial problemlər. İnsanlar şəhərə meyil edirlər uşaqlar. Urbanizasiya bilirsiniz, tarixdən var və hamı şəhər həyat tərzini xoşluyur. Amma gəlin bir sual verək. Hamı şəhərə axın edərsə, bəs o kənd təsərrüfatını kim becərəcək? Bəs insanlar üçün qida
hardan əldə ediləcək? Çalışaq ki, yəni bunları fikirləşək və mən elə bilirəm ki, gözəl bir kənddə əkib becərmək şəhərdə yaşamaqdan daha effektli olar. Və yaxud da uşaqların sağlamlığına, fizik və mədəvi inkişafına mənfi təsir edən amillər. Bu dəqiqə sizin ən çox sağlamlığınıza təsir edən kompüter arxasında çoxlu oturmaqdır. Bu sizin onurğa sütununuzun əyilməsinə, yəni orada skaliozun və yaxud da kifoz, lordoz, siz bunları bilirsiniz, ona səbəb ola bilir. Və yaxud da gözlər saatlarla kompüterə baxanda o onun gözünə ziyan eləyir, sinir sistemində tormozlanma yaradır və gələcəkdə daha çox fəsadlar verə bilər. Buna görə də hal-hazırda, bax, bizim vəzifəmiz bunların qarşısını almaq, yəni bizim elmimizin vəzifəsi bunların qarşısını almaqdır. Uşaqlar, mən burada kitabınızda var. İki görkəmli Azərbaycan alimlərinin nailiyyətlərini sizə çatdırırıq ki, biotexnologiya sahəsində bizim gözəl mütəxəssislərimiz var. Onlardan biri Amerika Birləşmiş Ştatlarında. Əgər yenə təkrar eləyirəm, kitabınızda var, oxsa, o molekulyar biologiya sahəsində bir görkəmli listun direktoridir. Çox böyük nailiyyətimizdir bu bizim. Və yaxud da Britaniyada, yəni İngiltərədə Qərib Mirşidovun işləri, onun hazırladığı proqramlar dünya şöhrəti qazanmış proqramlardır. Təbii ki, biz bunlarla fəxr edirik. Uşaqlar, dərsimiz bu qədər. Amma biz yaddan çıxartmayaq. Bu dediklərimiz gündəlik həyatla ayaqlaşan problemlərdir. Biz də koronavirusdan özümüzü qoruyaq. Sağ olun, növbəti dərsimizə qədər. Salam, əziz şagirdlər. Bugün sizlərlə biz doymuş və doymamış ali karbon turşuları ilə tanış olacaq, onların müxtəlif xassələrini öyrənəcəyik. Ali karbon turşuları dedikdə biz 10-20 karbonu olan turşuları nəzərdə tuturuq. Yəni 10-20 karbon olan bir əsaslı turşuları nəzərdə tuturuq. Bu turşuların bir hissəsinə yağ əmələ gətirən turşular, yəni yağ turşuları deyəcəyik. Yağ turşuları iki cür olur. Doymuş və doymamış yağ turşuları. Doymuş yağ turşularının radikal hissəsi doymuş radikaldan ibarətdir. Doymamış yağ turşularında isə ən az bir karbon-karbon iki qat rabitəsi mövcud olacaq. Yağ turşuları dedikdə biz şaxəsiz zəncirində cüt sayda karbonu olan 10-20 karbon arası karbonlu turşuları nəzərdə tuturuq. Bu turşulardan ən geniş yayılanları trigliseridlərin hidrolizi nəticəsində alınan turşular olacaq. Misal üçün palmitin, stearin, oleyin turşuları. Triglicerid dedikdə biz nəyi nəzərdə tuturuq? Çox atomlu spirtlər mövzusunda trigliseridləri öyrənmişdik. Trigliseridlər dedikdə biz gliseroldan alınan mürəkkəb efirləri nəzərdə tuturduq. Trigliseridlərin quruluşları belə olacaq. Trigliseridlərin, yəni yağların hidrolizindən biz yağ turşularını əldə edə bilərik. Bir trigliseridin hidrolizindən 3 molekul yağ əldə etmək mümkündür. Bu yağlar eyni yağ turşuları və ya müxtəlif yağ turşuları ola bilər. Trigliseridlərin hidrolizi zamanı bu hissəsi bizə yağ turşularını verəcək. Doymamış yağ turşuları əsasən sis izomerlərdən ibarət olur. Çox nadir hallarda isə trans izomerləri ola bilər. Qida üçün istifadə olunan yağ turşularında isə tamamilə sis izomerlərin olması tövsiyə edilir. Yalnız karbon, karbon və karboksil funksional qrupları mövcud olur. Yəni, bu maddələrin yağ turşularının tərkibində digər funksional qruplar mövcud olmayacaq. Yağ turşularının doymamışlıq dərəcələri artdıqca ərimə temperaturları azalır. Yəni, doymuş yağ turşularının ərimə temperaturları doymamış yağ turşularına görə yuxarı olur. Əgər tərkibdə bir karbon-karbon iki qat rabitəsi varsa, həmin turşunun ərimə temperaturu tərkibində iki qat rabitənin olduğu turşudan daha yuxarı olacaq. Yağ turşularını nümunə olaraq bu turşuları incələyə bilərik. Doymuş yağ turşularından palmitin və stearini nümunə olaraq öyrənərik.
Palmitin turşusu tərkibində 16 karbonun olduğu doymuş şax turşusudur. Stearin turşusu isə tərkibində 18 karbonun olduğu doymuş yağ turşusudur. Ekranın sağ tərəfində biz palmitin turşusunun quruluşunu, mil kürəcik modelini görürük. Doymamış yağ turşularında isə oleyin turşusu, stearin turşusunun 1-2 qat rabitəsi olan doymamış formasıdır. Linol isə 2-2 qat rabitənin olduğu doymamış turşudur. Linolein isə 3-2 qat rabitənin olduğu doymamış turşudur. Bu turşular gündəlik həyatda qida məmulatlarımızın tərkibində olan turşulardandır. Doymuş yağ turşularının kimyəvi xassələri onların molekulundakı karboksil qrupunun aktivliyinə əsaslanır. Və bu turşular digər bir əsaslı turşular və ya qeyri-üzvü turşular kimi qələvi məhlulları və ya karbonatlarla reaksiya verirlər. Əgər palmitin turşusu kalium hidroksid qələvisinin məhlulu ilə reaksiya versə, kalium palmitat duzu və su əmələ gələcək. Əgər stearin turşusu natrium karbonat duzu ilə reaksiya versə, onda natrium stearat, karbon dioksid və su əmələ gələcək. Eyni ilə stearin turşusu kalium hidroksid ilə reaksiya verə bilər və ya palmitin turşusu natrium karbonatla reaksiya verə bilər. Doymuş yağ turşularından palmitin və stearinin qarşılığından şam hazırlanır. Bu metod qədimdən bəri məlum olan şam hazırlanması üçün istifadə olunan metoddur. Bu turşuların duzlarından, yəni kalium və natrium duzlarından isə sabunların hazırlanmasında sıx istifadə olunur. Doymamış yağ turşularından oleyin turşusu C17H33COH turşusunun sis izomeridir. Həmin turşunun trans izomeri isə elaidin adlanır. Qida məqsədli olaraq isə biz oleyini istifadə edirik və təbiətdə qida məqsədli olaraq turşuların tərkibində oleyin turşusu üstünlük təşkil edir. Oleyin turşusunu hidrogenləşdirsək, onda biz stearin turşusunu əldə edə bilərik. Elaidini də hidrogenləşdirdikdə eyni ilə stearini əldə etmək mümkündür. Yəni, fərqi yoxdur, sis və ya trans izomerini hidrogenləşdirsək, onda stearin turşusunu əldə edə bilərik. Amma sis izomerlərin ərimə temperaturları trans izomerlərin ərimə temperaturlarından daha aşağıdır. Bu izomerlərdən trans izomeri olan elaidin turşusu otaq temperaturunda bərk halda, oleyin turşusu isə maye halda olacaq. Və deməli, oleyin turşusunun tərkibində olduğu yağlar otaq temperaturunda maye halda, elaidin turşusunun tərkibində olduğu yağlar isə otaq temperaturunda bərk halda olur. Və bu trans izomerinin olduğu yağların qida olaraq istifadəsi tövsiyə edilmir. Doymamış karbon turşularının sadə ilk nümayəndələrindən biri akril turşusudur. Akril turşusu polimerləşərək poliakril turşusu əmələ gətirə bilir ki, həm akril turşusu özü, həm də poliakril turşusu sənaye əhəmiyyətli maddələrdir. Bu maddələrdən müxtəlif polimerləşmə reaksiyalarında istifadə olunur. Akril turşusuna metil əlavə eləsək, metakril turşusunu da əldə etmək mümkündür ki, daha sonra metakrildən müxtəlif törəmələr və həmin törəmələrin müxtəlif polimerlərini ala bilərik ki, bunlar özləri də sənaye əhəmiyyətli polimerlərə nümunələrdir. Gəlin, öyrəndiklərimizin əsasında sxemləri tamamlayaq. Gəlin, birinci reaksiyadan başlayaq. Bildiyimiz kimi, sirkə turşusunun hidroksil qrupu ilə metanolun hidrogeni birləşəcək, yəni kondensləşmə baş verəcək, sulfat turşusunun hidrogen katalizatorunda və nəticədə mürəkkəb efir əmələ gələcək. Bu maddənin adı metil asetat olacaq. İkinci reaksiyamızın məhsulunu da eyni şəkildə əmələ gələcək və bu maddəmizin adı da metil akrilat olacaq. Bu hissə akril turşusundan gəldiyi üçün bu maddənin adı
metil akrilat olacaq. Üçüncü maddəmizdə isə akril turşusuna bir metil qrupu birləşib. Bu maddənin adı metil akrilatdır və bu maddənin metanolla reaksiyasından metil metakrilat əmələ gələcək. Gördüyümüz kimi metil metakrilat turşusunda iki qat rabitə mövcuddur. Bu iki qat rabitənin əsasında metil metakrilat turşusu da polimerləşmə reaksiyası verə bilər ki, polimetil metakrilat əmələ gələ bilər və bu maddə süni şüşələrin hazırlanmasında, müxtəlif plastik maddələrin hazırlanmasında çox sıx istifadə olunur. Onun üçün sualda bizə metil metakrilatın əmələ gəlməsi xüsusilə soruşulmuşdur. Əziz şagirdlər, dinlədiyiniz üçün təşəkkür edirəm. Ölkəmizdə pandemiya şəraiti mövcuddur. Bu şəraitdə şəxsi gigiyena qaydalarına diqqət etmək, tibbi maskalardan istifadə etmək, sosial məsafəyə diqqət etmək, olduğumuz məkanın havalandırılması xüsusi önəmə sahibdir. Sağ olun, salamat qalın, sağlam qalın. Hello, dear 11th graders. Welcome to our lesson. In our previous lesson, we started Unit 4 and we talked about money. We learned that money is made out of rag paper that makes it durable. We also discussed that money doesn't always bring you happiness. Money can't buy you love. And we concluded that we shouldn't focus our attention only on money. There are more valuable things in life like friendship, generosity, hospitality, sincerity, love, and others. Today we are going to have reading comprehension lesson. I would like to ask you some questions. Do you like to save your money or do you like spending it? Do you keep your money in rosy pink money box or do you have your credit card? Do you get your pocket money from your parents or you earn your pocket money? It's interesting, isn't it? In our reading passage, you will find answers to all these questions about English children. Let's get started, children. Let's do some pre-reading task. What we have to do? We have to match the vocabulary with the correct definition. Okay. So, we have a minimum wage, pocket money, part-time, a bank account, chores, an exception. A, small amount of money that children are given by their parents. B, a service from a bank where you can leave your money and take it out when you need it. C, housework tasks. D, about a job for a short or limited time, not permanent. E, a situation which doesn't follow the general rule. And F, the lowest amount of money that a worker is allowed to earn according to the law. So, a minimum wage. What is a minimum wage, dear students? How do you think? It is the lowest amount of money that a worker is allowed to earn according to the law. Then, the second. Pocket money. What is pocket money? Pocket money is a small amount of money that children are given by their parents. I think he also guessed right. So he will write A. Then, part-time. What is a part-time? Part-time job, for example. How do you think? It's about a job for a short or limited time, not permanent. So we'll choose here D. Okay, a bank account. A bank account is a service from a bank where you can leave your money and take it out again when you need it. So we'll write here B. Then, chores. What are chores? Housework tasks. Well, and an exception.
An exception is a situation which doesn't follow the general rule. Now we have revised some vocabulary related to this topic. And now, dear children, sit closer and let's read together with me carefully. On finishing this reading, you will do some activities. You will answer some questions. Most teenagers in Britain receive pocket money from their parents. A report by the Bank of Scotland interviewed over 1,000 young people in Britain and found that 77% get pocket money. They might have to do chores to get their pocket money, helping at home with tasks like cleaning, cooking, washing up, taking out the rubbish, and ironing. Different families give different amounts, and the average for 8 to 15-year-olds in the United Kingdom is about £6 a week. Children in Scotland receive more than the national average, and Londoners get the most. Teenagers logically get more money than younger children. Some 15 to 19-year-olds receive more than £100 a month. The report found that many children save at least a quarter of their weekly pocket money and that more boys than girls save their money. A part-time job is an option for teenagers who don't have pocket money or who want to earn extra money. About 15% of teenagers have a job. Only children over 13 can work, but there are some exceptions, for example, for actors. Popular part-time jobs for teens include babysitting, delivering newspapers to houses, shop work, and restaurant or cafe work. There are strict government laws about children working. They can work a maximum of 2 hours a day on a school day, but not during school hours. At weekends and during school holidays, they can work longer hours. As for wages, the national minimum wage for under 18s is around £4 per hour, and it increases every year. The minimum wage is higher if you are older. In Britain, some children and teenagers have a bank account. There is no legal age limit at which you can open a bank account, but a bank manager can decide whether to allow a child or a young person to open an account. Parents can put pocket money directly into their child's bank account. Some banks have a prepared bank card designed for young people. Parents can add pocket money to the card, then children can use it to pay for things without carrying money. So, many teenagers are getting experience of working part-time, dealing with banks, and deciding whether to save or spend their money. These are all steps toward becoming a financially independent adult and earning and looking after your own money. Let's check your understanding. Let's check how well you have understood this reading passage. So, check your understanding, true or false. The average amount of pocket money for 8 to 15-year-olds in the United Kingdom is about £100 a month. True or false? As you know that, I think you have heard, you have read carefully, and you learned that the average amount of pocket money for 8 to 15-year-olds in the United Kingdom is more than £100 a month. So this statement is false. Then the second one. About 15% of British teenagers work to earn money. As you know, this statement is true. The third one. Young people sometimes look after children to earn money. We have heard about this. We have read in the reading passage that this statement is true. Then, there isn't minimum wage for workers under 18. As you know that this statement is wrong because there is a minimum wage for workers under 18. So, this is false. And the sixth one, some banks have a special bank card for young people. This statement is also true.
parents can have bank account and they can send money directly in their children bank account. Okay, the next task is to choose the correct variant according to the passage. The first, let's do together, dear students. Teenagers might have to do housework to get their pocket money. I think you have read carefully and you learned that teenagers must or might have to do some chores to get their pocket money. This sentence is true. I'll write here true. The second sentence. Teenagers can work a maximum of 4 hours a day on a school day. As you remember, we learned that teenagers can work a maximum of 2 hours a day on a school day. So this statement is false. Then the next one. The minimum wage increases every year. As you remember, we read about this. The older the teenager is, the minimum wage increases. So this statement is true. Then, the fourth one, bank manager can decide whether to allow a child or young person to open an account. How do you think? Yes, it's true. Okay, and the fifth one. The report found that more girls than boys save their money. Well, if you remember, these students, the report found that more boys than girls save their money. So this statement is false. And we have here three correct statements. 1, 3, and 4. The correct answer is C. Well, let's continue. Complete the sentence with the correct variant. Different families give different accounts, and the average for 8 to 15 year olds in the United Kingdom is about A, £6 a week, B, about £4 a week, C, about £15 a week, D, about £10 a week, and E, about £60 a week. The correct answer, as you remember, is about £6 a week. Well, dear student, that is all for today. Another lesson has come to an end. I think you have liked our reading comprehension task and you have completed this task correctly, successfully. At the end of our lesson, as usual, I would like to remind you about COVID-19 pandemic and about measures that we have to take to prevent this dreadful disease. We have to keep a social distance, wash our hands many times during a day or clean them with antiseptic, wear masks when around people, pay attention to our nutrition, eat nutritious diet. If we follow all these mentioned rules and if we create a reasonable lifestyle, walk in the fresh air, do yoga, read books, enrich our knowledge, in this way we'll stay healthy. Stay home and be healthy. Bye, see you next time. Salam değerli 11.ciler, her birinizi hoş gördük. Bugünkü coğrafya dersimizin mevzusu Azerbaycan'ın ehalisidir. Bu ders sayesinde siz esasen Azerbaycan Respublikası ehalisinin terkibini sxem ve diagramların kömeğiyle tahlil etmeyi bacaracaksınız. Gəlin görək, ilk öncə bugünkü günümüzün sualı nədən ibarətdir? Azərbaycan əhalisinin tərkibini hansı göstəricilər üzrə təhlil etmək mümkündür və yaxud da təhlil etmək olar? Və bunun üçün biz ilk öncə həmin göstəriciləri müəyyən etməliyik. Təbii ki, dünya ölkələrində əhali göstəricilərini müxtəlif istiqamətlərdə səciyyələndirmək olar. Məsələn, birinci istiqamət olaraq əhalinin say tərkibi və artımı çox mühüm göstəricilərdəndir. Yəni, ilk öncə ölkə əhalisi deyəndə ağla əhalinin say tərkibi və onların artım xüsusiyyətləri gəlir. İkincisi, əhalinin milli tərkibi, etnik tərkibi də deyə bilərik biz buna. Orada yaşayan xalqlar, onların say tərkibi təbii ki, mühüm rol oynayır və ona əsasən biz əhalinin yekcins və yaxud da
qarışıq millətlərdən ibarət olmasını təyin edə bilərik. Üçüncüsü, əhalinin cins tərkibi, yəni qadınlar və kişilərin nisbəti burada mühüm rol oynayır. Dördüncü, əhalinin yaş tərkibi, hansı yaş kateqoriyalarında olan insanların hansı say tərkibində və yaxud da ölkə əhalisinin ümumi sayının neçə faiz təşkil etməsi kimi səciyyələndirmək olar. Eyni zamanda əhalinin urbanizasiya səviyyəsi, yəni şəhər əhalisinin payını biz göstərici olaraq təhlil edə bilərik. İndi bunların hər birinə biz ayrı-ayrılıqda diqqət yetirsək, Azərbaycanda əhalinin iqtisadi coğrafi rayonlar üzrə sayının dəyişməsini və yaxud da orada biz görürsünüz burada doğulanlar, ölənlər, eyni zamanda şəhər əhalisi və kənd əhalisinin payı verilmişdir. Biz bu slayt daxilində iki göstəricini, əhalinin say tərkibini, eyni zamanda təbii artım xüsusiyyətlərini, təbii ki, birinci göstəriciyə aid olan, həmçinin urbanizasiya səviyyəsini də müəyyən edə bilərik. Burada gördüyünüz kimi Azərbaycanın iqtisadi coğrafi rayonları əks olunmuşdur. Biz bunları dərsin mövzusunda öz əksini tapan müxtəlif tapşırıqlar formasında da həyata keçirə bilərik. O tapşırıqlar əsasən nələrdən ibarət olar? Biz bunların say göstəricilərinə əsasən sütunlu diaqramlar, dairəvi diaqramlar qura bilərik və bunun da qurulma qaydalarını siz əvvəlki dərslərimizdə bilirsiniz, ondan istifadə etməklə bu diaqramları icra edə bilərsiniz. Eyni zamanda doğulanlar və ölənlər arasındakı fərqin tapılması ilə siz təbii artımı müşahidə edə bilərsiniz. Əhalinin hansı regionlarda necə artması, sürətlə artması, zəif artması haqqında müxtəlif informasiyalar bu rəqəmlərə əsasən əldə edə bilərsiniz. Bu cədvəl dərsimizdə öz əksini tapmışdır, oradan təbii ki istifadə edəcəksiniz. Eyni zamanda şəhər əhalisinin payı, yəni urbanizasiya səviyyəsi burada faizlərlə ifadə olunmuşdur və hansı iqtisadi coğrafi rayonlarda urbanizasiya səviyyəsi yüksəkdir, hansılarda azdır. Siz onların həm artım, həm azalma istiqamətlərini mütləq müəyyən eləməlisiniz ki, bu tip sualların həllində siz çox da çətinlik çəkməyəsiniz. Dəyərli şagirdlər, ikinci əsas göstəricilərdən biri də əhalinin tərkibinin təhlil olunmasında əhalinin milli tərkibidir. Azərbaycanın tərkibində müxtəlif xalqların nümayəndələri yaşayır və biz həmin nümayəndələrin dinç şəkildə Azərbaycan ərazisində yaşadığına görə biz Azərbaycanı tolerant ölkələr kimi təqdim edirik və təbii ki də bu belədir və heç bir xalq Azərbaycan ərazisində hansısa təzyiqlərə, digər həm siyasi, həm iqtisadi təzyiqlərə məruz qalmır. Və Azərbaycan ərazisində gördüyünüz kimi müxtəlif xalqlar bu cədvəldə öz əksini tapmışdır. Biz burada azərbaycanlılar, yəni Oğuz türkləri, eyni zamanda ləzgilər, ermənilər, ruslar, talışlar, avarlar, türklər, həmçinin tatarlar, tatlar, ukraynalılar və bundan başqa digər xalqlar da biz burada müşahidə edə bilərik. Və həmin xalqların ölkə ərazisində yayılması da təbii ki nisbətən qeyri-bərabər paylanmışdır. Elə ərazilər var ki, əhalinin milli tərkibinə görə yekcinsdir. Biz belə ərazilərə Naxçıvanı, Gəncə Qazağı, Aranı və Dağlıq Şirvanı nümunə çəkə bilərik. Hansı ki, bu iqtisadi coğrafi rayonlarda əhalinin tərkibində digər xalqların nümayəndələri çox az saydadır və yaxud da yox dərəcəsindədir. Amma digər regionlarımızda, məsələn, Şəki Zaqatala iqtisadi coğrafi rayonunda avarlar, saxurlar, ləzgilər, eyni zamanda biz Qəbələdə yaşayan udinləri biz bu qrupa daxil edə bilərik ki, bunlar əhalinin etnik tərkibində say göstəricilərinə görə kifayət qədərdir. Qubaxaçmaz iqtisadi coğrafi rayonlarında isə biz qırızları, xınalıqlıları, həmçinin biz o ərazilərdə yenə ləzgiləri müşahidə edə bilərik ki, bu ərazilərdə də əhalinin milli tərkibində tatları da biz o əraziyə daxil edə bilərik ki, əhalinin etnik tərkibində mühüm rol oynayırlar. Cənub bölgəsində, xüsusilə Lənkəran Astara iqtisadi coğrafi rayonunda dil ailələri qrupunu biz fonunda biz bunları təhlil etsək, Hind-Avropa dil ailəsinin İran dil qrupuna daxil olan talışları bu qrupa daxil edə bilərik ki, orada da onların say tərkibi kifayət qədərdir. Onların çox olduğu rayonlara əsasən Lənkəran, Masallı, Astara, Lerik rayonlarına biz nümunə çəkə bilərik. Həmçinin Qarabağ ərazisində kürdlər məskunlaşmışdır. Yəni bunlar da ərazinin etnik tərkibində xüsusi rol oynayırlar.
Biz bayaq qeyd etmədik, Qubaqaçmaz iqtisadi coğrafi rayonunda dağ yahudiləri də kifayət qədərdir. Yəni bunlar da Azərbaycan əhalisinin etnik tərkibində, xüsusilə Qubaqaçmaz iqtisadi coğrafi rayonunun etnik tərkibində müəyyən dərəcədə öz say tərkiblərini qoruyurlar. Və burada onların eyni zamanda saylarının nə qədər olması 1000 nəfərlik göstəricilərlə təhlil olunmuşdur. Siz bunları da buradan təhlil eləyə bilərsiniz və görə bilərsiniz ki, həmin xalqların nümayəndələri nə qədərdir. Bu, təbii ki, məlumatlar Dövlət Statistika Komitəsinin bazasından götürülmüşdür və 2009-cu ilin siyahıya alınmasından alınan göstəricilər əsasında bu say tərkibləri müəyyənləşdirilmişdir. Daha sonra biz Azərbaycanda əhalinin cins tərkibini də təhlil eləyə bilərik. Cins tərkibinin təhlil olunması əhalinin qadınlar və kişilər arasındakı sayının faizlə göstəriciləri ilə biz müqayisə eləyə bilərik. Əhalinin ümumi sayında görürsünüz 2015-ci ildən 2020-ci ilə qədər say tərkibində qadınların və kişilərin faizləri, eyni zamanda rəqəmlər, say rəqəmləri burada öz əksini tapmışdır. Və son göstəriciyə baxsaq, yəni 2020-ci ilin göstəricisinə nəzər yetirsək, görərik ki, 49,9% kişilər, eyni zamanda 50,1% qadınlar Azərbaycan ərazisində deməli, qərarlaşır. Və bu da biz yekun nəticə olaraq qeyd eləyə bilərik ki, hər 1000 nəfər kişiyə düşən qadın sayı 1002 nəfər qadın təşkil edir ki, bu da kəmiyyətin bir-birinə çox yaxınlaşmasını göstərir. Ölkə üzərində, ümumiyyətlə yalnız Azərbaycanda deyil, dünyanın bütün ölkələrində qadın və kişilərin say nisbətinin tarazlaşdırılması üçün də demoqrafik siyasətlər həyata keçirilir. Azərbaycanda uşaqların sayında oğlan uşaqlarının çox olması gələcəkdə demoqrafik baxımından cins tərkibində özünü daha qabarıq bir uza verəcək. Lakin yuxarı yaş qruplarında görürük ki, qadınların sayının daha çox olması, onların orta ömür müddətinin çox olması təbii ki, faiz göstəricilərinin dəyişməsinə də müəyyən qədər rol oynayır. Və bunun balanslı şəkildə tənzimlənməsi ölkənin əmək ehtiyatlarının, eyni zamanda müxtəlif həm təsərrüfat sahələrində, kənd təsərrüfatı sənaye sahələrində əhalinin işlə təmin olunmasında ən vacib amillərdəndir. Yəni, hər iki sayın, yəni həm qadınların, həm kişilərin saylarının təxminən bir-birinə bərabər olması bu ölkə iqtisadiyyatında çox vacib məsələlərdəndir ki, təsərrüfatda mühüm rol oynayır. Daha sonraki göstəricilər əhalinin yaş tərkibinə görə təhlilləridir və biz də burada həmin Statistika Komitəsinin 2020-ci il göstəricilərini əsasən müəyyən eləyə bilərik ki, illər üzrə, yəni yaş dövrləri üzrə əhalinin sayı nə qədərdir? Eyni zamanda yaş qrupları üzrə də biz faiz göstəricilərini səciyyələndirə bilərik və bilirik ki, 0-14 yaş yəni 15 yaşa qədər olan əhali əmək qabiliyyətli olmayan əhali qrupuna aiddir. Eyni zamanda 65 yaşdan yuxarı əhali də əmək qabiliyyətinə aid olmayan əhaliyə daxildir. Burada faizlərin təhlillərinə, son ilin təhlillərinə nəzər yetirsək görərik ki, 22,4% uşaqlar təşkil edir, yəni 15 yaşa qədər olan əhali. 70,4% əsasən əmək qabiliyyətli əhalinin payına düşür. Eyni zamanda 7,2% əhali isə nisbətən təqaüdçü əhalinin payına düşür və 65 yaşdan yuxarı olan əhali çox az deməli əhali tərkibində qərarlaşır. Və ən çox əhalinin gördüyümüz kimi əmək qabiliyyətli əhalinin tərkibində olması onu göstərir ki, Azərbaycanda əmək ehtiyatları ilə təmin olunma problemi yoxdur. Azərbaycanda işçi qüvvəsi kifayət qədərdir və normadan hətta artıqdır. Bu baxımdan əhalinin xarici miqrasiyasını da biz müşahidə edə bilərik ki, iş yerləri işsizliklə bağlı digər ərazilərə müraciət və yaxud da müxtəlif miqrasiyalar mümkündür. Biz burada həmçinin Azərbaycanda olan əhali göstəricilərinin ən gözəl istifadə olunduğu deməli internet resursu
Dövlət Statistika Komitəsinin məlumatları hesab olunur. Biz həmin Statistika Komitəsinin hesabatları içərisində istər xəritə informasiyaları, istər diagramlar və rəqəmsal informasiyalar fonunda müxtəlif təhlillər apara bilərik. Sizi maraqlandıran hansı mövzu, yəni əhali ilə bağlı digər Azərbaycanda aparılmış göstəricilər, yəni statistik göstəricilər əsasında digər məlumatlarla bağlı hansısa bir maraq dairənizə uyğun sual olarsa, onun cavabını siz Dövlət Statistika Komitəsinin internet saytından əldə edə bilərsiniz. stat.gov.az saytında təbii ki, bu məlumatlar öz əksini tapmışdır. Biz burada xəritələr əsasında, burada Azərbaycanda 1 kvadrat kilometr sahəyə düşən əhali sıxlığı inzibati rayonlar üzrə təhlil olunmuşdur. Hansı rayonlarda əhalinin sıxlığının daha çox olması burada daha qabarıq görünür. Siz bu təhlilləri xəritələr üzərində, hətta illər üzrə müqayisələr aparmaqla orada il göstəriciləri, iqtisadi rayonlar üzrə siz bu təhlilləri apara bilərsiniz. Həmçinin Bakı şəhəri üzrə bu təhlilləri aparmaq mümkündür ki, siz o kəmiyyət göstəricilərini burada təhlil eləyə bilərsiniz. Eyni zamanda Azərbaycanın iqtisadi coğrafi rayonları burada əks olunmuşdur. Bu dərsi siz daha dərindən öyrənmək üçün Azərbaycanın iqtisadi coğrafi rayonlarını və həmin rayonlara daxil olan inzibati rayonları mütləq siz daha yaxşı əzbər şəkildə bilməlisiniz. Çünki bu Azərbaycan ərazisidir, bizim ərazimizdir və biz öz ərazilərimizi daha dərindən, daha dəqiq öyrənməliyik. Və burada görürük ki, Azərbaycanın ərazisində 10 iqtisadi coğrafi rayon ayrılmışdır. İqtisadi coğrafi rayonların ayrılmasına əsasən təbii şərait amili, eyni zamanda ərazilərin ixtisaslaşması mühüm rol oynayır. 10 iqtisadi coğrafi rayonu biz xəritə üzərində təhlil etsək görərik ki, Abşeron iqtisadi coğrafi rayonu, Quba-Xaçmaz iqtisadi coğrafi rayonu, Dağlıq-Şirvan iqtisadi coğrafi rayonu, Şəki-Zaqatala iqtisadi coğrafi rayonu, hansı ki bunlar Böyük Qafqaz vilayətinə daxil olan iqtisadi coğrafi rayonlardır. Eyni zamanda Kiçik Qafqaza daxil olan iqtisadi coğrafi rayonları səciyyələndirsək, burada görərik ki, Gəncə-Qazax, eyni zamanda Yuxarı Qarabağ və Kəlbəcər-Laçın iqtisadi coğrafi rayonları burada öz əksini tapmışdır. 5 rəqəmi ilə ifadə olunan ərazi isə Aran iqtisadi coğrafi rayonunu göstərir. Həmçinin biz Naxçıvan, yəni Orta Araz iqtisadi coğrafi rayonunu və Lənkəran Astara iqtisadi coğrafi rayonlarını da qeyd etməliyik ki, bunlar Azərbaycanın əsas 10 iqtisadi coğrafi rayonunu təşkil edir. Sonda isə əsasən onu demək istəyirəm ki, dəyərli şagirdlər, bildiyiniz kimi COVID-19 virusu artıq yer kürəsində özünü göstərir və bu virusla mübarizə artıq geniş miqyasda yayılıb. Hal-hazırda bildiyiniz kimi ölkəmizə də, dünyanın bir sıra ölkələrinə də müxtəlif peyvəndlər, yəni koronavirusa qarşı, infeksiyaya qarşı peyvəndlər artıq tətbiq olunmağa başlayır və həmin vəziyyəti daha da, yəni onun məhv olma vəziyyətini daha da sürətləndirmək üçün biz yenə də hansı ki şəxsi gigiyena və davranış qaydalarına mütləq əməl etməliyik. Bugünlük dərsimiz bu qədər. Gələn dərsdə görüşənə dək diqqətinizə görə sağ olun.